sıfır tullantı deyəndə belə deyək də, bu təkcə layihə rəhbəri bu işə girişməklə və onun bir-iki nəfər ona dəstək verməklə başa gələn bir şey deyil. Yəni buna burada məktəblilərdən də var, kənd cəmiyyətindən bir hissəsi var. Yəni bu el birliyi ilə olan bir şeydir. Mən hər layihə gəlim belə deyək də, bu sıfır tullantını təbliğ edirəm, hamı əlqışlasın, gözəl, əla, ancaq ona dəstək verən olmasa, o çox getməyəcək. Ona görə mən hər kəsi, burada olan hər kəsi, burada olanlar da öz dostlarına, öz yoldaşlarına bu işə dəstək olmaqlarını çağırıram, həqiqətən də. İndi biz bu gün fikirləşmirik ki, Allah ki, hər şey var da, bir müddətdən sonra hər şey başlayacaq. Su da kəsiləcək, nə bilim, o içdiyimiz bəzəkli sular, içdiyimiz qablar da olmayacaq. Yəni bu xam malı, bir növ bu sıfır tullantının israf olmaması, sıfır tullantının cəmlənib bir yerdə yenidən emalı, bir növ xam malı dekan olur. Ölkəmiz bunu xaricdən verir, alır, gətirir. Öyle olmaz, yaxşılardır ki, bunu ölkədə israf olunmaz.